insan beyni onun üçün lazım olan informasiyanı yadda saxlayır, lazım olmayan informasiyanı isə unudur. Nəyin lazımlı, nəyin lazımsız olduğuna isə həmin hadisənin, informasiyanın içindəki duyğuya əsasən qərar verir. Yəni bir şeyə bizim duyğularımız varsa, o şey bizim üçün önəmlidir kimi anlayır beyin. Əgər orada duyğu yoxdursa, beyin elə bilir ki, bu bizim üçün lazımsızdır. Ona görə də onu unudur. Fikir verin, sizin üçün lazım olan bir insana qarşı sizin duyğularınız olur aranızda. Əşyaya qarşı da həmçinin. Bu stəkan əgər sizin üçün dəyərlidirsə, deməli onunla aranızda bir duyğusal bağ var. Əgər duyğusal bir bağ yoxdursa, deməli o sizin üçün önəmsiz bir şeydir. Bu həyatın hər sahəsində belədir. Yəni beyin bir informasiyanın içərisində də onun duyğusuna baxır. Duyğu varsa yaddaş var, duyğu yoxdursa unutmaq var, yaddaş yoxdur.